hissələrimizə, məhsulların dəqiq bir şəkildə praktik izahı verilir. Bəli. Sizdə bunlar qalq sonra mənim. Ağlayıb sən bunu çirməyəcəksin. Bəli. Sınara sıçır. Əzizlər, yeni mağazamızın hazırlıqları, son hazırlıqları artıq yekunlaşmaq üzrədir. Servisi olan mekat hissələri istənilən an təmin edəcəyiniz seçməyinizi tövsiyə edirik. Artıq ofisimizin Agro şirkətinə müraciət edərək 050-070-382-36-36 telefon nömrəsi ilə əlaqə saxlayıb məhsullarımızın qiyməti və digər məlumatlar haqqında istənilən an əlaqə saxlaya bilərsiniz. Biz Bakı-Qazax yolunun 336-cı kilometrliyində Türk Petrolun, şirkətimizə aid Türk Petrolun həmən yaxınlığındayım. Buyurun, sizin yolunuzu gözləyirik.